Hər günə bağlı haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağa və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycan da mayın 31-inə görə gözlənən hava şəraiti açıqlandı. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişgən buludlu olaşağı, ara bir tutulacağı gözlənir. Əsasən səhər və axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Ara bir güclənən şimal-qərb küləyi esəcək. Havaların temperaturu gecə 19-24 dərəcəcəcədir, gündüz 25-30 dərəcəcə istilı olacaq. Atmosfer təzqi normadan aşağı 758 mm cıvəstun olacaq. Nisbi rütubət 55-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayır ayrı yerlərdə lisen xarakterli intensiv olacaq, şimşək çaxacağı dolu düşəcəyi ehtimalı var gecə və səhər bəzi dağlıq ərazilərdə duman olacaq, qərb küləyi ayır ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23 dərəcə C istidir, gündüz 30-34 dərəcə C istidir. Dağlarda gecə 8-13 dərəcə C, gündüz 14-19 dərəcə C istidir, bəzi yerlərdə 20-25 dərəcə C olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyinizdən xahiş edirik.